Əziz izləyicilər, görmüş olduğunuz bu iqamətgah Azad Mustafayev adlı iş adamına aiddir. İndi özü bilər, evdi tikdirib, əcəb eləyib, öz işidir. Bizim onun gəlir çıxarlarını hesablamaq kimi bir niyyətimiz yox. Sadəcə olaraq burada belə bir nüansı diqqətinizə çatdırmaq istəyirik. Görmüş olduğunuz, bax bu yerdə, mən indi sizə göstərəcəm. Kanalizasiya linası var. Yəni, bütün qurum suları, şəhərin bütün qurum suları, görmüş olduğunuz yolun ortası ilə gedən bu kanalizasiya. Belə deyək də, quyularında yığılır və şəhərdən kənarlaşdırılır. Bu quyulara müdaxilə, kənar müdaxilə mümkün deyil. Yəni, bu qanunla qanunsuz bir əməldir. Ama baxın, Azad müəllim bax, öz malikanəsinin kanalizasiyasını qeyri-qanuni olaraq gətirərək bu quyuya birləşdirib. Bu isə qanunla buna icazə verilmir. Və bizə burada işləyən ustaların bildirdiyinə görə bunu belə deyək də, reallaşdırmaqda Azərsunun əməkdaşları da yaxından iştirak ediblər və rüşvət məbləğində bu əməli həyata keçiriblər. Biz indi buradan qurumlara səslənirik. Nəyə görə bu cür qanunsuzluğa sizin əməkdaşlarınız göz yumub və biz istəyirik ki, görmüş olduğunuz bu ərazidə araşdırma aparılsın və bizim bu məsələ ilə bağlı demiş olduqlarımızı real şəkildə komissiya təşkil edərək bu əməlin üstü açılsın və görülsün ki, bu qanunsuz əməli Azad Mustafayev kimə güvənərək edib.